Dövrün böyük şeyhi Hacı Mahmud Efendinin yaşayış evi Aslanbəli kəndinin qərb qurtaracağında yerləşir. Bu ev qonşuluqdakı müsafirxana və məscidlə birlikdə vahid bir kompleks təşkil edir. Daşdan tikilən bina 19-cu yüzilliyin imkanlı kənd sakinlərinin mülkləri üçün səciyyə olan bir görkəmə malikdir. Soy kökü Aslanbəlidən olan Hacı Mahmud Efendi 150 il əvvəl Türkiyədə dini təhsilini başa vurandan sonra doğma yurda qayıdıb. O, cəmaatın mənəvi atası, müəllimi, həm də himayədarı idi. Yerli cəmaatın söylədiklərindən məlum olur ki, Şeyh Şamil ilə dostluq edən Hacı Mahmud Efendi çarın adamları tərəfindən həbs edilir. Bu həbsə, Qafqaz xalqlarının azadlıq mübarizəsində liderliyə edən Şeyh Şamil olan yaxınlığı rəvaz verib. Yaxın dostu Seyid Yasin və Kamil müridlər, mürşidlərdən həbsi barədə müzakirə apararkən belə qərarə gəlirlər ki, Şeyhin həbsində siyasi motiv var. Çünki Şeyh Mahmud ocağına yaxın olan müridlər bilirdilər ki, Şeyh Mahmud gizli yollarla Şeyh Şamil Haqq Savaşına yardım edir. Şeyhin həbsinin əsl səbəbini bilməyən yerli cəmaat öz himayədarı Şeyh Mahmudun həbsdən azad olunması üçün etirazlara başlayır. Qarlılarla müharibə şəraitində olan Çar hökuməti yerli cəmaatin üsyanına qarxacağına ehtiyat edərək Şeyh Mahmudu azad edir.